Ben diyebiliriz de. Kahramanın dostu ve sağ olsun şahsi devletiyle gelmişim. Üzü maşallah sahi gelen sahipleri yığışırlar bura ki. Ben böyle hevesle ve eminlikle gözleyirəm ki, bizim evladlarımızın ədəbiyyat dərsliyində burada olan şairlərin 90%-ni şeirləri oxunacaq, bəzi olunacaq və biz illər əvvəl tanıdığımız şairlərin, şeirlərin öz evladlarımızın dərsliyində oxuya biləcəyik. Mən buna əminəm. Çoxuzla da virtualdan tanışam. Tanımasınız da var. Sönməz. Şair. 5 dəqiqə. Qəbul ol şəhidə nə olar? Sənin bir gözəl şeirin var. Sənin bir gözəl şeirin var, amma xahiş edirəm özün şəxsən qulaq as. Çünki toyda bəyin tərzində söz deyəndə bəy özü qulaq asmalıdır. Bəyin atası qulaq asıyor mu? Şeirin adı donarsan var. Mənsiz üşüyərsən qışın qarından. O çiçək əllərin solar. Donarsan. Həsrət o alovlu dodaqlarından qəlbinin oduna alar, donarsan. Gözlərin zillənib dənizə baxar, o görüş yerində ruhun darıxar, əl zəyin, papağın yadından çıxar, gəldiyin qatarda qalar, donarsan. Etiraf nədir ki, sadəcə sözdür. Vicdanın eşidir, özünə düzdür. Nə olar ki, mən yoxam, haqdır, təmizdir. Hissim yadına salar, donarsan. Üstündən il keçər, sütun danışar. Qardaşın deyinə, bacın danışar. Tel betel öpdüyüm saçın danışar. Əllərim o saçı yolar, donarsan. Yolar ümidləri çilək, üzülmə. Yerdə qalanlardan günək, üzülmə. Sevdiyim gözlərdə bahar çağırsək, məni saxlayaydın gərək. Üzülmə. Üzülmə. Üzülmə, gec oldu, mən istəməzdim. Gözlərin yaş ilə dolar, donarsın. Diqqətinizə görə minnətdaram, Aysel xanımın da Hidayət bəyə hədiyyəsi var. Yəni şeir hədiyyəsi, Aysel xanım da həvəsəl qirayətidir, yəni peşəkarlardan deyil. Ona görə şairlər çox da yəni səhv axtarmağa çalışmıyor, xahiş edirəm, amma zahirlərsiniz.